Şəhərdən kənar tibb müəssisələrinə gitmək istəyənlər arayışla gedə biləcəklər. Bir xəbərin verdiyi xəbərə görə bunu Baş Dövlət Yol Polis İdarəsinin mətbuat katibi Kamran Əliyev deyib. O bildirib ki, amma onlar qaydanda da həkim arayışı olmalıdır. Arayış verilərkən də həmin şəxsin konkret hansı tibb müəssisəsinə göndərildiyi qeyd olunsa daha yaxşı olar.